Ötən ilin son aylarından başlayaraq ölkənin ayrı-ayrı ərazilərində hepatit A virusuna təkdə yoluxma halları qeydə alınıb. 2024-cü ilin yanvar ayında isə Bakı şəhərinin Suraxanı rayonu üzrə hepatit A diaqnozu ilə bir sıra yoluxma hadisələri barədə Səhiyyə Nazirliyinin Respublika Gigiyena və Epidemiologiya Mərkəzinə məlumatlar daxil olub. Qeydə alınan xəstəlik hadisələrinin Suraxanı rayonunun Əmircan və Bülbülə qəsəbələri üzrə müxtəlif orta məktəb və məktəbə qədər təhsil müəssisələrində baş verdiyi müəyyən edilib. Nəzərə alsaq ki, hepatit A virusu fekal-aral yoluxma mexanizminə malikdir və adətən çirkli əllər, çirklənmiş su, eləcə də ümumi gigiyenik qaydaların pozulması ilə yayılır. Mütəşəkkil kollektivlərdə bu və digər yoluxucu xəstəliklərdən qorunmağın ən effektiv yolu gigiyenik qaydalara və eksepidemik rejimə əməl etməkdir. Bununla yanaşı təhsil müəssisələrində vaxtı-vaxtında su kanalizasiya xətlərinin təftişi, mövcud su anbarlarının, ehtiyat su çənlərinin qeydiyyata alınması, hər il yuyulub zərərsizləşdirilməsi də vacib şərtlərdəndir.